Hər vaxtınız xeyir olsun. Bu günləri sizin üçün əli müsəmbə plov hazırlayırıq. Biz onu quzu əti ilə hazırlayırıq. Normalda siz onu dana əti ilə də hazırlaya bilərsiniz. Quyruq əriyəndən sonra doğranmış quzu əti əlavə olunur. Sonrasını isə görəcəksiniz. Alsa turşusu, yavalı qurusu və darçın əlavə olunur. Bütün quru meyvələr vurulan kimi ağzı bağlanılır, qoyulur dəmə, keçirik plova. Suyumuzu doldurub, qoyuruq dinab eləyirik plov üçün. Plovun daha da dadlı olması üçün dinaba, yəni suyuna biraz darçın əlavə eləsəz daha yaxşı olar. Niyə? Gedək pişirək. Gedək. Ali müsəmbəmiz və plovumuz hazırdır. Əsas məsələ